Yağan güclü yağışdan sonra bəzi çaylarda suyun miqdarı artıb. Doğru Xəbər Azərbaycan bildirir ki, bununla bağlı Milli Hidrometeorologiya Xidməti məlumat yayıb. Qeyd olunub ki, Böyük Qafqaz ərazisindən axan Katex çay və Vəlvələ çayda 2 sm, Kiçik Qafqaz ərazisindən axan Gəncə çayda 2, Qarabağ və Şərqi Zəngəzur bölgəsindən axan Tərtər çay Kəlbəcərdə 5, Quruçayda 4, Zabuq çayda 3, Kür çayının aşağı axınında Kür Salyanda 9, Kür Şirvanda 4, Kür Bankədə isə 2 sm artım qeydə alınıb. Transsərhəd çay olan Kür qıraq kəsmə məntəqəsində suyun səviyyəsi 2 sm artıb. Su sərfi 547 kub metr saniyə olmaqla normanın 73%-ni təşkil edir. Ötən gün Goranboyun Rus Borisi və Göygöl rayonunun Tüllalar kəndinə güclü dolu düşüb. Qeyri-sabit hava şəraiti adi çəkilən kəndlərə ciddi problem yaratmayıb. Hazırda Gəncə və ətraf bölgələrdə yağışlı hava davam edir. Bundan başqa Tərtərə də dolu düşüb. Rayonun Qaradağlı və Xoruzlu kəndlərində yağan güclü dolu həyətdə əkin işçilərini yararsız vəziyyətə salıb. Qeyri-sabit hava şəraiti davam edir deyə açıqlamada bildirilib.